Meşə yangınları, daşqınlar, quraqlıq və kəskin istilər. Bu sıraya əlavə edə biləcəyimiz çox sayda digər təbii fəlakətlər var. Bu fəlakətlərin yaranmasına səbəbkar olan da insandır, əziyyətini çəkən də. Təkcə son 5 ildə dünyada 20 milyona yaxın iqlim miqrantı meydana gəlib. Təbii fəlakətlər və iqlim dəyişməsinə görə evlərini məcburi şəkildə tərk edən miqrantlar. Somalidə dünyaya gəlmişəm və bu yaşıma dək burada yaşamışam. Lakin artıq uzun illərdir ki, davam edən dözülməz istilərin nəticəsində ərazidə nə su, nə yaşıl bir bitki, nə də ki yaşamaq üçün lazımi şərait var. İqlim dəyişikliyi bizi evdən çıxmağa vadar etdi. İndi 8 uşağımla bərabər bu ərazilərdə həyatda qalmaq üçün mübarizə aparırıq. Peyk görüntülərinə əsasən dünyada baş verən quraqlıq getdikcə şiddətlənir. İçməyə yararlı su hövzələri buxarlanaraq yox olur. Regionlar üçün xas olan mövsümü yağışlar demək olar ki, artıq yağmır. Bu da ekoloji zəncirin pozulmasına səbəb olur. Nəticədə dünya özünün anomal özünü göstərərək insanları imtihana çəkir. Bir gecədə leysan yağdı və həyatımız məhv oldu. İllərdir qurduğumuz şəraitimiz indi sulara qarşı. Bura çox böyük qəsəbə idi, burada məscid var idi. Adətən burada belə yağışların yağması normal hal deyil. Haiti'də çox nadir halda yağış müşahidə edilər. Buna səbəb böyük meqapolislərdə insanların tələbatını ödəyən zavod və fabriklərin, həmçinin avtomobillərin havaya atdığı zərərli qazlardır. Sizə yalvarıram bunu dayandıraq. Axı sizin rahatlığınız bizim kimi günahsız insanların həyatlarına baha başa gəlir. Atmosferə atılan emisiya qazları dünya iqlimini 2 dərəcə yüksəldən əsas faktorlardandır. Zəhərli qazlardan sonra planeti məhvə sürükləyən amillərdən biri də faydalı qazıntıların dərin qatlardan azalması və enerji olaraq atmosferə nüfuz etməsidir. Bu kimi amillər nəinki havanın insanlar tərəfindən mexaniki olaraq kirlənməsinə, həmçinin ekosistemin də buna alışaraq külək axınlarının istiqamətini dəyişərək qum fırtınaları, tozlu buludlar və turşulu yağışların yağmasına səbəb olur. Əgər bəşəriyyət bununla bağlı indidən ciddi qərarlar almasa, gələcək 15-25 ildən sonra hər birimiz iqlim miqrantlarına çevrilə bilərik. Məhz bu kimi təhlükələrin qarşısını almaq üçün BMT-nin İqlim Dəyişikliyi üzrə Tərəflər Konfransı hər il müzakirələr və həlli yollar axtarır. Cari ilin noyabrında Azərbaycanda keçiriləcək COP29 konfransı da bu mövzuda Bakıdan həyəcan təbili çalacaq.